Mən yenə rəsmən Azərbaycan Respublikasının prezidentinin nitqinə istinad edəcəm. Çünki o hərbi təhlükəsizlik məsələsini çıxarandan Azərbaycan prezidenti bilirdi ki, nə idir və nəyə görə 7-ci çağırış Milli Məclisinin açılış tədbirində bu sözləri dilə gətirir. Bu bir. İkincisi, Azərbaycan prezidenti Ermənistan-Azərbaycan münasibətlərinə də toxundu. Yəni, ən son, ən dəqiq informasiyanı biz buradan alırıq ki, o dedi ki, artıq Ermənistanda təkcə marginal qruplar, ondan sonra təkcə radikal mərkəzlər deyil, Ermənistanın rəsmi dairələri də revanşizmlə məşğuldurlar. Yəni, bu deməkdir ki, Ali Baş Komandan deməyəcək ki, bundan açıq ki, Ermənistan bizə qarşı müharibəyə hazırlaşır. Dedi ki, revanşizm nədir? Elə demək ki, bunların müharibəyə hazırlaşmasıdır. Biz bunu bütün əlamətlərdən də görürük, Ermənistanın silahlanması və s. və s. BMD məsələsinə gəldikdə isə, baxın. Hikmət bəy, bir sual verim. Prezidentin revanşist meyllərlə çıxış etməyə hazırlaşır açıqlaması əslində qarşı tərəfə bir mesaj xarakteri daşıyır, yoxsa doğrudan da belə bir ciddi təhdid var? Ciddi belə bir təhdid olmasa, bu səsləndirilməz belə fikir. Baxın, Ermənistan silahlandırılır, doğrudurmu? Bir neçə ölkələrdən tərəfindən Azərbaycan prezidenti sadəcə bir ölkənin adını səhdi, Fransanın qalanlarını demədi və dedik, biz bilirik, başqa ölkələrdən də bu da silahlar yardımla gətirilir. Bu məsələnin bir tərəfi. İkincisi, siz dediyiniz məsələ, əgər artıq Ermənistan və Azərbaycan arasında 100 illik müharibəyə səbəb olan, yəni 1923-cü ildən 2023-cü ilə qədər müharibəyə səbəb olan o səbəb aradan götürülübsə, və bu reallıq qəbul edilmirsə, bu reallıq onların yenidən regiona qaytarılması məqsədi qoyulursa, sizin dediyiniz ki, Amerika buna cəhd edir, Harrisin sözlərinə, biz bayaqısına deyilədik. Demək ki, burada bir plan var və o plan da regionda yeni müharibə planı ola bilər. Ehtimal edək, ancaq ümid edək ki, belə deyil. Ümid edək ki, belə deyil. Buna görə də, baxın, BMT deyirsiniz, BMT Təhlükəsizlik Şurası, BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən 3-ü ATƏT-in Minsk qrupunun həmsədri olubdur və 3-ü də dəstəkləyiblər Ermənistanın işğal siyasətini və bu gün nə baş verir? Bu gün baxmayaraq ki, faktiki olaraq müharibə vəziyyətindədir o ölkələrdən ikisi birinlə, tutaq ki, Fransa və Amerika Birləşmiş Ştatları, NATO üzvü kimi, Rusiyanın müharibə vəziyyətindədir. Yenə də nə baş verir? Yenə də bizi təəccübləndirməyən, amma məntiqəsiz bir hadisə baş verir. Ermənistana Amerikada silah göndərir, əsgərlər göndərir, təlimatçılar göndərir, ideoloji baxımdan dəstəkləyir. Fransada silah göndərir, Avropa Birliyinin monitorinq missiyasını göndərir. Fransa ilə savaşda olan Rusiya da Ermənistana yenidən silahlar göndərir. İndi biz burada bunlara göz müyüm? Kimə inanacağımızı artıq bilirik. Yox, kimə inanacağımızı bilirik. Çox yaxşı dediniz, qoy bir haşiyə çıxım. Azərbaycan prezidenti dedi ki, çıxışında, çox maraqlı çıxış idi, dedi ki, bizim süverenliyimizə olan münasibət dostlarımız və düşmənlərimizi tanımaq baxımından bir nömrəli kriteriyadır. Kim bizim süverenliyimizi qəbul edirsə, dostumuzdur, kim qəbul etmirsə, düşmənimizdir. Ermənistana silah göndərən demək ki, bizim suverenliyimizi qəbul etmir. Demək ki, suverenlik nədir? Azərbaycanın bütün ərazisində onun konstitusiyon hüquqlarının bərpa olunması. Biz buna nə vaxt nail olduq? 44 günlük müharibədə mi? Yox. Ondan keçən 3 ildə mi? Yox. Nə vaxt? Bir bundan əvvəl sentyabr ayının 20-sində nail olduq. Demək ki, suverenliyimizə qarşı çıxanlar məntiq tamamilə doğrudur. Qiymətləndirmə aparsaq və ədalətlidir. Və reallığı əks etdirir. Reallıq sondan ibarətdir ki, yenə də BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən 3-ü yenə də Ermənistana silah göndərir. Belə olan halda mən düşünürəm ki, bütün bu proseslər elə həm də müharibə anonsudur. Ona görə də biz buna hazır olmalıyıq. Amma bu, heç kəsdə bir qorxu, heç kəsdə bir təhdid yaratmasın. Azərbaycan güclüdür, daimli güclü olmalıyıq. Və elə dünən keçirilən tədbir də bu gün də olacaq. Səfələrimizə 26-sında bitəcəkdir, ADX 24. Yəni, o da bizim göstəricilərimizdən biridir.